ask someone, bir de ask for something. Bunlar İngiliz dilinde ask fiiliyle bağlı olan en çok karşılaşılan iki mövzu. Birinci başlayacağım ask someone'la. Yəqin siz də rast gəlmişsiniz, bəlkə də siz özünüz də istifadə edirsiniz. Ask kimdənsə nəsə soruşmaq deyəndə from-la işlədirlər. Ask from someone. Bu tamamilə yanlış bir fikirdir. Çünki ingilis dilində kimdənsə nəsə soruşmaq deyəndə ask someone. Məsələn, cümlə daxilində verim. I asked him to do something for me. To do something for me. Mən ondan xahiş elədim ki, mənim üçün nəsə etsin. Və yaxud da başqa bir cümlə deyə bilərsiniz. Bu da xahiş eləmək mənasında, soruşmaq mənasında. Misal üçün, deyək ki, he asked Julie her name. O, Julie'dən adını soruşdu. Burada da he asked from Julie deməyə ehtiyac yoxdur qətiyyən. Burada əgər from versəz, bu sizin nə qədər qeyri-professional ingilisində danışmağınızdan xəbər verəcək. Bir də ikincisi ask for something, nə isə istəmək, kimdənsə nə isə istəmək. Onu da cümlə daxilində verin. Məsələn, deyək ki, they asked me for a pen. Onlar məndən bir qələm istədilər. Ask, xahiş elədilər, istədilər. For, nə isə istədilər, nə üçünsə ağızlaşdılar mənə, nə üçünsə xahiş elədilər. Bunu heç vaxt qarışdırmaq lazımdır. Bəzən eşitdilər ki, askdan sonra söz önü işlənməz. Burada da askdan sonra for vermədilər. Amma bu ask someone kimdənsə nəsə soruşmalıdır. Ask for something kimdənsə nə isə istəməkdir. Hər hansı bir sualınız olsa, qarışdırası bir mövzu olsa, komentdə yazın, mən cavablandıram.